Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Mübariz Tağıyev koronavirus geçirip. Milli Az Big Az'ı istinadən xəbər verir ki, sənətçi bu haqda MÜT kanalına müsahibəsi zaman danışıb. Virusa harada və necə yoluxduğunu bilməyən xalq artisti evində müalicə alıb. Mübariz Tağıyevdə 2 gün sonra COVID-19 aşkarlanıb.